Ümumiyyətlə, Rasulullah sallallahu aleyhi və səlləm ayaq gələn insan üçün ayağa qalxmağı qadağa eləyib. Və bir insanın, kimsə onun qabağında ayağa qalxsın deyə bunu istəməsini də Peyğəmbər sallallahu aleyhi və səlləm qınayıb. Sadəcə el məhli icazə verir hörmətli adam üçün ara bir qalxmaq, yəni sadəcə nadir halda hörmət məqsədi olaraq, yəni adət etməmək şərti ilə ki, hər onu görəndə qalxasan, belə yox. Məsələn, bir insan bir alimi qalxa və yaxud da valideyni üçün qalxa və yaxud bir hörmətli insan üçün cəmiyyət içində qalxa. Amma qeyri-müsəlman üçün əsla qalxmaq olmaz. Xüsusən valideynlərə bu şeylər etmək lazımdır. Yəni, valideynlər gələndə adam özünü yığışdıra, toparlaya, ayağını yığışdıra və s. Və yaxud da bir elm əhli və yaxud bir ağsaqqal. Bunlara qarşı hörmət göstərmək olar. Ona şək yoxdur. Qadağa deyil. Peyğəmbər s.ə.v. gəlibdir. Sə'd ibn Muaz radiyallahu girəndə sahabilərə deyir, qumu li seyyidikum. Deyir, başçınıza qalıxın, hörmət mərfət olaraq. Çünki Sə'd ibn Muaz radiyallahu anhu ansarların ağası idi və onun sayəsində Allah talan izinlə çoxsu İslam'a girmişdi. Rasulullah s.ə.v. ona xüsusi hörmət edirdi və bu adət halında deyil idi ki, hər o sahabə girəndə sahabələr qalxıydı. Deməli, insan müsəlmana, alimə, valideyninə, hörmətli adama, ağsaqqala ara bir qalxa bilər, bunu adət halına salmamaq şərti ilə. Amma başqalarına xeyr. İxlasla.com saytı tərəfindən təqdim olundu.